Sen bir güneşiydin. Gurub eyledin. Ana, grubuna dözə bilmirəm. Məni bu dünyada qərib eylədin, itirdim qibləmi. Dözə bilmirəm. Elə pərişanam, elə nigaram. Səni istəyirəm, mən səni hər an. Bilirəm, sağalmaz mənim bu yaram. Niyə belə etdi qəza? Bilmirəm. Nə yerlər təsən? Nə göylər həmdən, xəyalımda sənsən, ruhumda sənsən, odlu həsrətinə dözmədiyimdən odlanıb dönürəm közə. Bilmirəm. Ana, sən gedəli gör nələr oldu, bu dünya qəm olub könlümə doldu, sevib oxşadığın güllər də soldu, sənsiz o gülləri üzə bilmirəm. Elə düşünürəm gözlərimdə yaş. Həyatın bu hökmü olmayaydı, kaş nə ola? Nə ola analar? Ölməyəydi kaş. Bu dərdi dünyadan poza bilmirəm.